Bakının erməni bolşevik birləşmələrinin işğalından azad olunmasının 103-cü il dönümü münasibətilə Şuşa şəhərində hərbi yürüyüş keçirilib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, hərbi qulluqçular orkestrin müşayiəti ilə yürüyüş ediblər. Qeyd edək ki, bugün Bakının erməni bolşevik birləşmələrinin işğalından azad olunmasının il dönümüdür. 1918-ci il sentyabrın 15-də Azərbaycan və Türkiyə əsgərləri Bakını bolşevik daşnaq işğalından azad edərək Azərbaycan dövlətinin tarixinə şərəfli gün yazıblar. Bununla da müstəqilliyini təmin edən Azərbaycanda ermənilərin və bolşeviklərin Bakı və ətraf rayonlardakı ağalığına son qoyulub.